Cənab Prezident, Ali Baş Komandan, sizə Ağdaşlıqan Qarabağ əlləri, Ağdaşlıqan haqsızlar barəsində müraciət eləmək istəyirik. Müraciətimiz ondan ibarətdir ki, mən Hacıyev Səfərovun Səfəroğlu, Ağdaşlıqan Qarabağ əlləri cəmiyyətinin sədri müavini, 16 aprel tarixdə həyatyanı sahəni subararkən, qonşuda tanımadığım bir şəxs tərəfindən bir aləti ilə vurulmuşam. Bu barədə Ağdaşlıqan Polis Şöbəsinə ərizə ilə müraciət eləmişəm. Və oradan ekspertiziyaya göndərilmişəm. Bir ay müddətinə istintaq getdikdən sonra istintaqda Ağdaşlıqan Polis Şöbəsinin polis kapitanı Vüsal Əzməmmədov rəhbərliyi edib. Bir aydan sonra məni polis şöbəsinə çağırıblar ki, bugün sizin məhkəmənizdir. Mən də bildirmişəm ki, yəni mənə heç bir ittihamnamə, heç bir göndəriş, bildiriş verilmədən məni necə olur ki, məhkəməyə dəvət edirsiniz. Və məhkəmə zalına daxil olub bu barədə ərizə ilə Ağdaşlıqan məhkəməsi Nizam Əliyevə müraciət eləmişəm ki, yəni mənə heç bir ittihamnamə, heç bir bildiriş verilmədən bura çağırılmışam və bu məhkəmədə mən iştirak eləməkdən imtina eləyirəm və deyib məhkəmə zalını tərk eləmişəm. İstintaq dövründə mayın 7-si günü istintaq başa çatıb, ayın 13-ü günü məhkəmə təyin ediblər. Yəni mənə bildirmədən və aradan 7 gün keçdikdən sonra mənə ittihamnamə təqdim olunub məhkəmədən 7 gün sonra. Yəni mənə məhkəmədə ittihamnamə gec təqdim olunduğuna görə mən bu barədə heç bir yerə şikayət məktubu ilə ya da ərizə ilə müraciət edə bilmədim. Və məhkəmə də öz qərəzi mövqeyini bildirmişdir. Məhkəmə ayın 13-də olmasına baxmayaraq mənə qətnamə məhkəmədən 3 ay 3 gün sonra verilmişdir. Məhkəmədə əvvəldə dediyim ki, mən iştirak eləməmişəm. Qətnamədə qeyd olunub ki, güya ki, mən təqsirləndirilən şəxs Ağdaşlıqan məhkəməsində iştirak eləmişəm. İştirak, bu da məhkəmənin qərəzli olmasını və sifarişdə həyat keçirilməsinə bariz nümunədir. Və bu haqsızlığa qarşı mən Ağdaşlıqan polis rəisinə, prokuroruna müraciət eləmişəm. Bugünkü günə mənim müraciətimə baxılmır. Və siz Ali Baş Komandan olaraq, sizin keçmiş döyüşlər olaraq, bu gündə lazım gələrsə vətən uğrunda döyüşə gedən əskərləriniz olaraq sizə xahiş edirik ki, bu haqsızlığa qarşı bizə köməklik eləyəsiniz. Və bugün Ağdaşda biz Qarabağ əhalilərinə qarşı bu haqsızlıq olursa, biz ölkə başçısından sağlamlığımıza və təhlükəsizliyimizə sizdən təminat istəyirik. Və Ağdaşlıqan polisin müstəntiqi Vüsal Əzməmmədov və Ağdaşlıqan hakimi Nizam Əliyev haqqında tədbir görülməsini sizdən xahiş edirəm.